Yaşadığı evin həyətyanı sahəsində narkotik becərən Balakən sakini saxlanılıb. Balakən rayon polis şöbəsinin əməkdaşları növbəti əməliyyat axtarış tədbiri nəticəsində rayonun Mahamalar kənd sakini 44 yaşlı Abdullah Babayevi şübhəli şəxs qismində saxlayıb. Onun yaşadığı evin həyətyanı sahəsində tərəvəz bitkilərinin əkdiyi ərazidə qulluq göstərməklə yetişdirdiyi hündürlüyü 40 santimetrdən 150 santimetrə qədər olmaqla 37 ədəd narkotik tərkibli bitki hesab edilən çətənək yolu aşkar edilərək maddi sübut kimi götürülüb. Sadəcə olaraq özüm istifadə eləmək üçün əkmişəm öz həyatımda lobya cızlarının arasında əkmişdim. Onun da polis əməkdaşları gəlib gördü. Məni gətirdilər bura. Gördüyüm işdən peşmanım. Faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 237.2.3-cü maddəsi ilə cinayət işi başlanılaraq istintaq qapalıdır.